14 apreldə Hüquq Maarifçilik Cəmiyyətinin sədri İntiqam Əliyevin məhkəməsində sənədlər tədqiq olunub. İntiqam Əliyev ofisindən götürülən sənədlərin bir çoxunun bugünə qədər ona təqdim olunmadığını bildirib. O bu durumu istintaq orqanı, məhkəmə, mənim əl qolumu bağlayıb, özü isə silahlanaraq deyir ki, gəl vuruşaq tərzində təsvir edib. Hüquqşünas, biz istədiyimiz sənədlər burada yoxdur, burada olanlar isə yalan palandı deyib. Hakim Rasim Sadıqov bu etiraza yalan da olsa, palan da olsa cinayet işidir deyə cavab verib. Ekspertiza, imzaların fərqliliyə yoxlamaq üçün ekspertizanın təmin olunmaması məsələsi qaldırıldı ki, hakim yenə bunu təmin eləmədi. Vəkil Şəhla Hümbətova məhkəməyə donorların İntiqam Əliyevin fəaliyyətindən şikayətçi olmadıqlarını, onun vaxtı-vaxtında hesabat verdiyini və ona etibar etdiklərini açıqlayan məktubları təqdim edib. İntiqam Əliyev bildirib ki, donorlar onun işindən şikayetçi değillərsə, ona mənimsəmə maddəsi ilə bağlı elan olunan itham qanunsuzdur. Fasilədən sonra dövlət ittihamçısı Fərid Nağıyev İntiqam Əliyevə 10 il azadlıqdan məhrum etmə cəzası istəyib. Cəzaya 3 il dövlət və yerli idarəetmə orqanlarında vəzifə tutmamaq şərti də daxildir. İntiqam müəllimin ittiham olunduğu maddələr formal baxımdan sanksiya həddində cəza istənildi, amma əslində İntiqam müəllimin güya cəmiyyətdən təcrid eləmək lazımdır, onu islah eləmək lazımdır. Yəni bu cür absurd və heç bir məntiqə, hüquqa, ədalət prinsipinə, qayda qanuna, insanlığa sığmayan bir cəza istənildi. Hesab edirəm ki, onsuz da İntiqam müəllimin heç bir günahı yoxdur. İntiqam müəllim bu xalqın ən ləyaqətli övladlarından biridir və inşallah beynəlxalq təşkilatların köməyinə yaxın vaxtlarda o azadlığa çıxacaq. Cəza məncə əlbəttə çox ağırdır. Yəni bu ictimai fəaliyyət, qeyri-hökumət təşkilatı, bu sahə elə bir sahədir ki, bu qədər cəza tətbiq edilməməlidir. İkincisi, məncə ağır cinayətlərə dair məhkəmə bu məsələlərə baxmamalıdır. Üçüncüsü, əksinə biz cəmiyyət olaraq və insanlar olaraq İntiqam bəyə, Rəsula da özlərini indiyənə kimi göstərdikləri fəaliyyətə görə biz onlara minnətdar olmalıyıq. Nəinki onlara çox təəssüf edirəm ki, bizim qanunlarımızdan istifadə edilərək bu qədər ağır cəza tətbiq edilir onların fəaliyyətinə. Biz buna hazırlıqlıydı. Bizim daha öncə dostlarımız bu ithamlara məruz qaldılar, oxşar ithamlara məruz qaldılar, oxşar haradasa eyni illərlə həbs olunublar, hansısa eyni il müddətində həbs olunublar. Yəni bu gözlənilən idi, biz bu məhkəmədən ədalət gözləmirik, hələ ilk gündən biz deyirik ki, bu onun siyasi fəaliyyətinə görədir. Hakimiyyət onu öz tənqidi fəaliyyətinə görə cəzalandırır.